Möhtəşəm bir evin çıxışıyla gəlmişik. Hardayıq? Harda? Favorit marketinə Buzovnanın göbəyində. Ən bahalı Favorit bir yerində. marketlə üzbəüz O bir də yolda. evin çöl görünüşünü də götürüm. Götür. Giriş qapısı buradan olacaq. O belə evdir. Düz Favorit marketlə üzbəüz. Gördüyünüz yerdən qapı açılacaq. Əladır. Hə, buradan. Elə mənim üstümə keçsə. Demək, 3 sot 60-ın içindədir. Ev, torpaq, hər ikisi də kupçadır. Favorit marketinə üzbəüzdür. Favorit marketinə arası buranın olar 200 metr məsafə. Yola belə deyək də, ana trasa Turan 100 metr məsafədə. Oradan trasdan bura 56 metr. 56 metr tam. Əsas qlavni yol ki var, Buzovna mərkəzi yolu, Bilgəyə gedən yolun üstündədir. Bahalı ərazidir. Burada torpağın sotu heç 40 min manata yoxdur. Yəqin həqiqətən elədir. Hə dostlar, bax deməli ətrafına da bax buradan belə fırlanmağa da bu gördüyünüz kimi yeri var. O istiqamətinə də yer var. Bu yanından 50 santı yer saxlanır. Yanından 50 santı. O istiqamətindən də 50 santı yer saxlanır. Hər tərəfindən evin fırlanmaq üçün 50 santı. Yəni o gördüyünüz yer buna məxsus deyil. Dostlar, demək, Hə, hə, ondan sonra o belə. dəyişər. Hə. Koridor kimi yer də var. Yox, yox. Hə, demək, bunlar da gördüyünüz kimi. Hə, 2 dənədir burada. Daxil olduq belə geniş. Koridor, Yeri var, mətbəx koridoru. hissəsidir. Burası belə mətbəxdir. Gəl buranı çəkək. Ay, Buranın maşallah, geniş möhtəşəm zalı. qonaq otağı. Ev kvadrat olaraq çox genişdir. Bir daha təkrar edirəm. Orta daşlar da hamısı qoşadır. Turan. 3 sot Qeyd- 60-dadır. Yəni burada torpaq çox bahadır. Yəni onu nəzərə alın ki, Burada belə yer yataq bura həm də otağı. padabyekt kimi də eləyə bilərsiniz. O belə bağça kimi və ya nə kimi istəsəz eləyə bilərsiniz. Düz ana yolun üstündədir. Bir dənə otaq bağlıdır, əşyalar var. Eynən bu Eyni otaq bu kimi. otaq kimidir. Bu Turan. otaq ölçüdədir, bu belə. Biraz evin təmirinə zada ehtiyac var. Yəni çox az yaşanmış evdir. 2 mərtəbədir. Yuxarı mərtəbədə Burada eyni təmir- aşağıda gördüyünüz yuxarı mərtəbədə də var, Var. Turan. Ora indi Sadəcə bura hələ pilləkən hələ qurulmayıb da, bax burdandır hə, deyəsən. buradan pilləkən qurulub, sadəcə elə biraz Gəl buradan təmirinə çək bir dənə belə bax. Gəl buradan təmirinə çək. biraz ehtiyac var. Gəl Hə, buradan buradan göstər. görsənir. O O belə göstər, eynən eynidir. aşağıdakı proyekt yuxarıdadır. 050 756 0047 Turan tələsin qiymət olaraq 200 dostlar min. 200 min manata. Gəlin qəşəng alın, bəzəyin, düzün, Padabyekt yaşayın. eləyə bilərsiniz. Obyekt üçün əlverişlidir. Hə.